Gəncə şəhər icra hakimiyyətinin təşəbbüsü ilə Gəncə Uşaq evində Qurban Bayramı münasibətilə şənlik təşkil olunub, bayram süfrəsi açılıb. Uşaqların qayğısız böyüməsi, düzgün təlim-tərbiyə olunaraq hər tərəfli şəxsiyyət və layiqli vətəndaş kimi formalaşması istiqamətində dövlətin siyasətindən danışılıb. Uşaq və yeniyetmələrə göstərilən diqqət və qayğı onlara yaradılan hər tərəfli şərait Gəncədə də diqqət mərkəzindədir. Uşaqların əlverişli sosial mühitdə fiziki və mənəvi baxımdan sağlam yetişməsi üçün hər cür şərait yaradılıb. Bayram şənliyində Gəncə Uşaq evinin sakinləri öz istedad və bacarıqlarını nümayiş etdiriblər. Onların ifasında müxtəlif rəqs nömrələri, şeir və musiqi parçaları təqdim olunub. Müxtəlif nağlı personajlarının iştirakı isə şənliyə əlavə rəng qatıb. Gəncə Uşaq evində hal-hazırda 70 uşaq var. Onlardan 53 nəfəri məktəblidir, digərləri az yaşlıdırlar. Uşaqlara diqqət və qayğı dövlətimiz tərəfindən göstərilir. Uşaqlar dövlətimiz tərəfindən hər bir lazımı inventar və avadanlıq, geyimlər, dərs ləvazimatı ilə təmin olunurlar. Biz müəllimələrin də öhdəsinə düşür ki, o uşaqları vətənimizə layiqli bir vətəndaş kimi yetişdirib, həyatda öz yerlərini tutmalarına kömək etməkdir.